Bismillah. Hər bir yerin, hər bir tarixi məkanın öz məşhur sərkələri və generalları olmuşdur. Bununla bərabər bizim Talış mahalında da məşhur sərkərdələr, generallar olmuş, xalqı öz arxasında apara bilmişlər. Bunlar haqqında biz sizə məlumat vermək özümüzə borc bilirik. Sizin də borcunuz odur ki, həmin məlumatları öyrənib, daha da dəqiqləşdirib özünüz üçün gələcək nəsələr çatdırasınız. Birinci Talış diyarının orta əsr sərkərdələri haqqında məlumat veririk. Bu sərkərdələr öz dövrünü tanımış hərbçiləri və hakimləri olmuşlar. Yəni, həm sərkərdə olurlar, həm də sərkərdə ilə məşğul olmuşlar. Onlar əldə bilinç döyüşmüşlər və Əmir Əl-Ümarə vəzifəsini daşımışlar. Orta əsrin tanınmış əmirlərindən Astara mahalının hakimi Əmir Əhməd Dırıqlı, Orta əsr Azərbaycan tarixinə aid fars dilində yazılmış sənədlər, B1965 sənəd tarixi, Şahsuvar Lənkərani, Əbdülbəy Dədə Talış, Əmir Qubad xan Talışlı, Əmir Həmzə xan Talışlı, Əmir Bayandur xan Talışlı, Əmir Salı xan Talışlı, Əmir Busa xan Talışlı göstərmək olar. Bunlardan əlavə də bir köz sərkərdələr olmuşdur. Həllik bizim alımızda olan bu sərkərdələrin bəzi ələqində məlumatlar vardır. Əbdül Dədə Bəy Talış ilk Azərbaycan dövlətinin banisi, yəni Şiyə Səfəvi dövlətinin qurucusu Şah İsmail Xətainin ordu başlarında olmuşdur. Şah Abbasın vaxtında isə yenə bu diyarın Əmir Sarı xan Talışlı İran ordusunun baş komandanı olmuş, həm də Talış mağalının idarəcilərində olmuşdur. İndi vaxtımızın az olduğunu nəzərə alıb, birinci sizə Əmir Həmzə xan Talışlı haqqında məlumat veririk. Həmin sərkərdələrdən biri Gilan, yəni indiki Lənkəran, Astara və Lerik yardımına əhatə edən ərazinin hakimi Əmir Həmzə xan Talışlıdır. Astara vilayətində hakim olmuş Əmir Həmzə xan Talışlı, mərkəzi hakimiyyətə tabi olmaq cəhdindən sakınmış, 1587-ci ildə özünü İran şahı elan etmiş Şah Abbas Səfəvinin yanına getmişdir. Şah Abbas Səfəvi onun hakimiyyətinə yox desə də, o yenidən öz hakimiyyətini tanışmanda sürdürmüşdür. Buna görə də Ərdəbildə yeni hakim təyin olunmuş Zülfüqar xan Qaramanlı, Fərhad xan Əlvəndoğlu, Əlvəd Sultan və Şeyxabad təfəsindən bir çox insanlar Talış mağalına hücum etmişlər. Əmir Həmzə xan buna imkan verməmiş və onlara qarşı Talış mağalında 4000-dən ibarət bir qoşun yaratmışdır. Həmin qoşun süvarilərdən və piyadalardan ibarət olmuşdur. Döyüşün ağırlığını görən Əmir Həmzə xan Şindan qalasına çəkilmişdir. Bu vaxtda Profesör Seydağa Anullahı belə yazır. 1592-ci ildə Şindan qalası 9 ay mühasirədə qalmışdır. Həmin ildə 1-ci Şah Abbas Qəzvində olarkən Astara hökmdarı Talış Həmzə xana şaha tabi olmadan boyun qaçırmış, o son dərəcə möhkəm olan Şindan qalasına sığınmışdır. Həmin qala çox möhkəm və hündür yerdə qalın meşə içərisində yerləşir.